Xəbər bıçağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın pəyçaran pulu heç olmasa 20-30 manat qaldırılsın. Referansiya xəbəri verir ki, bunu Milli Məclisə Regional Məsələlər Komitəsinin sədri Syavş Novruzov hüquq siyasət və dövlət quruculuğu, müdafiə, təhlükəsizlik və korrupsiyayla mübarizə, insan hüquqları, regional məsələlər komitələrlərin birgə iclasında 2025-ci ilin büdcə müzakirələri zamanı deyib. Biz 80 manatı o zaman onların kommunal xidmətlərinə uyğun olaraq vermişdik. Taxı, endi soq, qaz, işıq pulları qalxıb. Metro və avtobus qiymətləri

O deyib. Pomusman Səbinə Əliyeva da veteran pulunun artırılması təklifi ilə çıxış edib. Müharibə veteranlarının sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə müharibə veteranlarına Azərbaycan Respublikası prezidentinin təqaüdünün məbləği artırılmalıdır. Eyni zamanda hərbi qulluqçulara müddətli həlligi hərbi qulluqçular istisna olmaqla tutduqları vəzliyə habelə hərbi rütbədənə görə ödənilən pul təminatının eyni zamanda müvəqqəti mənzil kirayəsi üçün pul məblərlərinin artırılması zəruridir deyə Səbinə Əliyeva qeyd edib.